Vaxtınız xeyir, Əlin Avropa Bürosu Niderlandın Haqa şəhərindən Rusiya səfirliyinin önündən xəbər verir. Hazırda biz burada Niderlandda yaşayan bir grup Azərbaycanlı ilə Rusiya səfirliyinin önünə gəlmişik. Çünki məqsədimiz dünəndən olaraq Şuşa Xankəndi yolunda başlayan qeyri-hökumət təşkilatlarının və aktivistlərin bundan başqa da bizim, mənim həmkarlarım, media nümayəndələrinin də orada olduğu aksiyaya dəstək olmaqdır. Biz də bütün qəlbimizlə Niderlandda yaşayan azərbaycanlılar Azərbaycandakı həmvətənlərinin yanındadırlar və elə ona görə də bir anda qərar verildi. Dünən axşamdan canlı yayımları izləyərək bir anda qərar verildi ki, biz də öz etirazımızı məhz buradakı Rusiya səfirliyinə bildirək. Hazırlıqsız gəldik nə mənada? Çünki böyük insanlarla burada etiraz aksiyası keçirmək üçün icazə almaq lazımdır. İcazə almadığımız üçün 5-6 nəfərlə diaspora fəalı və diaspora rəhbərləri ilə bura gəlmişik və öz etiraz məktubumuzu göndərmişik. İndi mən sizə onlarla müsahibəni də təqdim etmək istəyirəm. Hazırda yanımda Maysə xanım və Frəngiz xanım var. Zəhmət olmasa xanımlar, burada Diyanın, biraz da gəlin. Deməli, Frəngiz xanım və Maysə xanım, biz bura niyə gəldik, nələr baş verdi, polislə bizim danışığımız oldu. Frəngiz xanım, sizinlə bərabər getdik və o məktubu attıq. Yəqin ki, biz danışan vaxtı efir rejissorumuzdan da xahiş edəcəm ki, o kadrları məhz göstərsin, tamaşaçılarımız da görsün. Buyurun, Frəngiz xanım. Hamımız bildiyimiz kimi dünəndən Laçın koridorunda bizim aktivistlər aksiya eləyirlər və bizim hamımızın ürəyi, fikrimiz sizin yanınızdadır. İstər-istəməz o kadrlara baxanda, mən dostlara da bayaq deyirəm, 20 yanvar 90-cı il mənim gözümün qabağında canlandı. Özüm də o 20 yanvarın zərər çəkəni olmuşam. Və bütün gecəni yatmamışıq, dostlarla məsləhətləşmişik, danışmışıq. Belə meeting keçirmək üçün burada icazə almaq lazımdır, 3-4 gün vaxt çəkir. Yoxsa burada insanlarımız daha çox olardı. Biz belə bir qərara gəldik ki, sadəcə cəmiyyət sədrləri gəlsinlər və məktubu Rus səfirliyinin, Qaqada, Denaqda olan Rus səfirliyinin poçt qutusuna atsınlar. Və bu proses çox problemlər yaratdı, onu da Maysə xanım danışsın. Buyurun, Maysə xanım. Təşəkkür edirik, Xatirə xanım. Təbii ki, biz də Niderlandda yaşayan Azərbaycan diasporası olaraq bu vətənimizdə baş verən hadisələrə biganə qala bilməzdik. Ki, dünəndən etibarən, an etibarı ilə demək olar ki, hamımız heç yəni yatmadıq. Qeyri-hökumət təşkilatları nümayəndələrinin, media nümayəndələrinin yanında da bizim də qəlbimiz və müəyyən qərarlar alaraq düşündük ki, yəni kiçik də olsa bir addım ataq. Çünki Frəngiz xanım da qeyd etdiyi kimi, böyük addımlar üçün, böyük demonstrasiya üçün, nümayiş üçün yəni mütləq bunun icazəsini almalıyıq. Və ona görə düşündük ki, əsas işimizi, missiyamızı yerinə yetirərək bura gələk. Yəni burada ola biləcək diaspor təşkilat rəhbərləri ilə birlikdə yazdığımız bəyanatı Rus səfirliyinin poçt qutusuna atdıq. Əlbəttə ki, icazəsiz olduğu üçün polisin diqqətini çəkdi. Bizi bir neçə nəfər gördükdə onlar bizdən xahiş etdilər ki, sadəcə bizdən bir nəfər bizim nümayəndə heyəti adından yaxınlaşa bilər səfirliyə və Rus səfirliyinə də bu haqda artıq məlumat verildi təbii ki. Ancaq biz indi bu işimizdən sonra məşvərət iclasımız olacaq və Koordinasiya Niderland Belçika Azərbaycanlar Koordinasiya Şurası olaraq biz məşvərət iclası keçirib bir neçə gün ərzində daha böyük iri miqyaslı bir təşkilatı eləməyi danışacağıq. Bunu da bizdən eşidəcəksiniz, xəbəriniz olacaqdır. Təbii ki, ölkə qanunlarına görə və yəni riayət etməliyik ölkə qanunlarına və əsas odur ki, biz də azərbaycanlılar olaraq ölkəmizin, dövlətimizin yanındayıq. Biz xalqımızın yanındayıq və birlikdə güclü olduğumuzun bir daha sübut olunan günündəyik. Təşəkkür edirəm, minnətdaram. Realı izləməyə davam edin. Birazdan digər bizim diaspora fəallarımızla da müsahibələrimizi sizə çatdıracağıq. Hələlik.